Rusiya ordusu Ukraynanın Donetsk istiqamətində irəliləməkdə davam edir. Regionda daha bir neçə kənd ələ keçirilib. Mərkəz, Cənub və Şərq Qüvvələr Qrupunun bölmələri ötən sutka ərzində 4 yaşayış məntəqəsini nəzarətə götürüb. Bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilir ki, yaşayış məntəqələrində nəzarətin ələ alınması aktiv döyüş əməliyyatların nəticəsində mümkün olub.